ذلک نشاطک ان تطلب بها الاخره. Dir ay bəşər, sağlamlığı, qüdrətivi, qüvvətivi, boş vaxtlarıvi, cavanlığıvi, sevincivi körpə elə axirətüvə. Axirət qazan olarla. Axirət qazan, cavanlığından axirət qazan. Bir də qayıtmayacaq bu cavanlıq sizə. Xoş olsun o cavanların halına ki, həm cavan o xanımların, həm cavan o qorudular özlərini. Qocalanda yadıba düşəcək ki, filan günah mənə tərəf üst tutdu, mən etmədim. O üskü qırışanda, daha o gözəllik gedəndə, orada yadına düşəndə insanı xüsusi bir ləzzət verəcək insana, mənəvi bir ləzzət. Ki, Allaha görə etməmişəm, ilahi və Rəbb. Yedinci nədir? Yedinci amil bu idi ki, xanım bir var, xahiş eləyə. Yox, xahiş eləyə. Söz gəlişi deyə, söz gəlişi deyə. İsrar eləyir. İsrar hardan çıxarış eləmiş ki, qaçırdı arxasıcan günaha dəvət eləmək üçün. Arxasıcan qaçır. Adamlar var, deyirsən, niyə günah elədin, deyir, neynimi bir dəfə yazdı, göz yumdum, ikinci dəfə yazdı, yenə göz yumdum, sonra nömrəmi dəyişdim, yenə tapdı, sonra əl çəkmədi, sonra yığdı, axıra düşdüm günaha. Yox, elə demə, aldatmaz, bəhanə gətirmədi, istəsən yenə qaçardı, bəsdir. Özü aldada bilərdi, Allaha yox, heç özü də aldada bilmirsən, özün də bilirsən ki, çəkinə bilərdi, düzdür. Özün yaxşı bilirsən ki, çəkinə bilərdin. Yaxşı, o israr edir və Allah da səni dəvət edir. Allah səni çağırmır. Allah da səni çağırır da. Günaha dəvət edən şeytan varsa, ibadətə dəvət edən, ilham edən mələk də var. Dir yatmamışdan qabağı, bir dənə bu hissəni deyim, deyib bir mələk insana sanki deyir, qəlbinə, qəlbinlə danışır, deyir, cavan, yatırsan, bir dənə yaxşı bir iş gör, yat. Bir dənə yaxşı bir iş gör, nöqtəni qoy, yat. Nə bilim, anava get, yaxşılıq elə üzündən öv, nəsə bir kömək elə atava, misal. Ya bir dənə dua oxu, yat, namaz qıl, axı nəsə elə. Deyib, bu tərəfdən şeytan da deyib, bir dənə pis iş gör, yat. İkisi də var, bir tərəfli deyil məsələ. Bu tərəfə də keçim, ha, xanım da ola bilər, deyir, neynim, axı, mənə o günaha dəvət elədi, elədi, elədi. Olmaz ki. Xüsusilə o xanım ki, üzr istəyirəm dönə-dönə, həyat yoldaşı var, min israr ola bilər günaha. Sənin içindəki Allah sevgisi hara getdi, Allah xofu hara getdi. Biz övladlar bunun üzrə necə baxacaqsan? Namı denəmək istəmirəm, amma günahdan qabaq sanki danışmaq istəyirəm. Axı, necə? Allahın üzruna. Bəzilə deyirəm, mənim həyat yoldaşım heç mənə vaxt ayırmadı. Mənlə kobud rəftardır, mən də getdim, günah elədim. Axı, bu söz deyil. Sən özün də yaxşı bilsən bu söz deyil. Xanımlar, siz üçün bir dənə hədis deyim. Həzrəti Peyğəmbərimiz buyurur. Buyurur, qızımla məşhur olacaq, qızım Zəhra ilə məşhur olacaq. Kim? Bir neçə qrup xanımlar. Xoş olunuz, xanımlar, siz üçün deyirəm bu hədisi. Birinci qrup. İmraatun səbərat alə qeyrəti zovcəha. O qadın ki, həyat yoldaşının qeyrətinə səbr eləyə bilir. Tuta belə deyə çox qısqancdır, bu səbr eləyib dözə bilir. İki, İmraatun səbərat alə su-i xulqəha. O xanım ki, həyat yoldaşının kobud rəftarlarına və pis əxlaqına dözə bilir. Xanım, ey, yaxşılıq eləyir elə bu kobud, dözür. Peyğəmbərimiz buyurdu, bir xeyri budur qızım Zəhra ilə məşhursan. İkinci xeyri budur qəbir əzabından amandasan. Əlbəttə, mən sözüm kişiləri də olsa çıxışdan da demişəm, onlar düz etmirlər bu cür nə edirlərsə. Yersiz, narahat edirlərsə. O, öz yerində mən çıxış eləmişəm. Amma siz üçün bir dənə də düstur dedim də. Yəni, bunu sabah deməyində mən bilmirdim bunu. Bildiniz də bunu. Xanımlar da bildi bunu. Ola bilər səni günaha kimsə dəvət edir, keçim kişiyə. Səni kimsə günaha dəvət edir. O özünü qoruya bilmir, sən gözünü qoru. Sənə nə olub? Səkkizinci amil. Səkkizinci amil. Heç kəs bilməyəcək. Günaha Yusuf eləsə, heç kəs bilməyəcəkdir. Çünki həyat yoldaşı Yusufu tapışırmışdı əvvəldən uşaqlıqdan o xanıma. O, ora tapışırmışdı. Heç ağlına gəlməzdi ki.
ağlına gelmezdi. Yani hiç kes bilmeyecekti. Yani bir sürü demek istedim. Yani içtimai bir tane hörmete getirmeyecekti Yusuf'un. Yusuf bileceydi böyle değil de. Böyle bakalım meseleye. Ama yok yok. Bu sebep değil Yusuf'cu. Bu sebep değil. Olabilsinin bazı vaxtlar şeytan vesvesesiyle danışır. Narahat olma, hiç kes bilmeyecek. Sen bileceksin ben. Ya öyle değil. Birinci bilinecek. Ola bilsin, bilinsin. Ola bilsin, tövbe olar, Allah keçer. Ama ola bilsin, bilinsin. İkinci, o halda Allah gelip seni, meleğin gönderip, canı alsan, ne cevap verirsin Allah? Hansı yüzünden gelirsin Allah'ın huzuruna? Günah alında insan sıfıra düşür de iman baxımdan. Günah alında bilirsiniz. O halda gelir, ölüm meleği yakalır. Vay vay, la ilahe illallah. Allah uzak eylesin. Kimse kimse namusuyla danışan halda gəlir ölüm mələyi yaxaladı. Hə. Get cavab ver. Bizi necə utandıracaq lan? Utandırmağın bir yolu sənə olacaq. Deyəcək, gəl qiyamət günü, bax o Yusuf o da sən. Sənə nə olmuşdu? O Yusuf ki, min dənə o amil içindən çıxır. Sən niyə bəs? Adam utandırarlar qiyamət. Xanıma da bayıtdı bu. Digər amil. Bu hadisə bir gün içində baş verməyib. Bu proses neçə vaxt idi gedirdi. Züleyha plan tökürdü. Hətta müəyyən vasitələrlə, müəyyən günlərdə, müəyyən sözlər deməklə və s. aldatmaq istəyirdi Yusufu. Yəni neçə ilin planı idi? Neçə müddətin planı idi? Bir gün içində olmadı ki aşıq olduğuna. Üzür istəyirəm bu sözü görə. Yəni şeytan bir neçə il idi ki plan...